Ha, geldim gene, ne oldu? Haradaydın? İşim var idi. Ameliyat edirdim. Yo, indi ne ameliyat gelirdin? İndi hansı ameliyat? Hiç ne gelmişti. Burnunu səhvən başka hisseye koymuşam, onu düzeltirdim. Neyse, 30 durdu məhsus oldu. Hayat, incimə gəl məndən. Yo, yo, biz danışmışdıq da bunlar. Yox da. Bula, indi... Yo, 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 bunları danış. Biz yazanda belə demir. Düz indi pis çıxdı. 2-3 dənə xəstə Bakı vaksinizat problem oldu deyənə qaldı hər şey mənim üstümə. Sən həkim adı ilə çıxış edirsən axı. Gərək bunu biraz avra salın. Bəs mən həkim adı ilə kim demişdi çıxış elə? İndi dedim sən ama inandın da, çox inandın. Obrazı bu qədər inanmazdın. Neyin eməliyəm? Mən də neynəsə dolanmalıyam. 2-3 dəfə getdim klinikada işlədim. Nə olacaq ki? Cama... Kimə nə ziyanım var? Baş şikayət gəlmişdi. Hansı şikayət gəlmişdi? Demişdilər ki, adamın səhv ayağını kəsmirsən. Səhv ayağını kəsmişəm, sonra o birisini də kəsdim, tənzimlədim. Mən xoşlamıram, biri olsun, biri olmasın. Hayat, bax, həkimlərin adından yalandan danışırsan bir. İnsanlar inanır. Mən ssenarini qulaq asdım. Əsas o da inanır. Bəs tibbə ziyan versən axı. Neyinə ziyan verirəm? Cəmaatı sağaldıram. Yox, sağaltmırsan. Gül kimi, hələ şikayət eləyən olmayıb mənə. Nə tərəyəm, mənə gəlir. Kim eləyib blokdadır deyənə mən görmürəm. Əsas o da mən görmürəm. Şikayət var axı. Mənə gəlmir ki, blokdadır. Mən elədim əməliyyatı, bloka atıram xəstələri. O gün bax, əməliyyat edəmsən birini. Deyiləsi də deyil ki, adam desin. Mən vaxtım yox deyil. Neç çağıracaq? Hara tələsirsən? Gedirəm, əmək burun oturmayıb tam. Hə də, görürsən, buna görə deyirəm də, öyrən. Ay, başva dönüm, biyəm hamında tam oturur. Hə, biyəm o... məndə olanda problem olur. Görürsünüz, həmişə belə olub, həmişə belə olub. Bir dəfə oturmaz, ikinci dəfə dəf kimi oturur. Dəf kimi yox, böyle adam əziyyət çəkir axı, riskdə, əməliyyat aldı, narkoz aldı. Onsuz da bütün əməliyyatlar riskdə. Hansı həkim eləyəndi birinci dəfədən düppədiz çıxır ki? Yaxşı da, ona görə sən haqlısan, bir şans verirəm sən. Hə, ver görüm. İndi Nicatı çağıraq. Əlimçə? Hə, hə. Rəxid? Hə, hə. Rəxid deyil, normal uşaqdır, nöşə ona elə deyirsən. Rəxiddir, onun hansı orqanları yoxdur, aparıb, anası zəng vurdu ki, düzdür, rəngini aparmışam, heç nə göstərmir. Təsəvvür elə ki, Nicatın saçı tökülür. Təsəvvür eləyim? Hə. Bax, görsünsəm ki, biləyəm, elədim. Hə, işə keçəl görürəm onu. Hə. Bunu hansı həkim eləyə bilər? 2 dəqiqəyə. Hansı həkim eləyə bilər? Keçəl dörsə, keçəl görsün, görürsünüz mü? Hə. Yəni ki, məndən yoxdur və olmayacaq. Hə, neysə. Yaxşı da, görək. Hə. Saçı nədən tökülüb? Diaqnoz qoy. Saçı nədən tökülüb? Hı-hı. Desən, 2 dəfə evləncək, 2 dənədir, yox, 1 dənədir. Bunun saçı, bax deyirəm, başqası olsa belə demərəm. Bunun ki, hansısa orqanlar yoxdur ya. Yəni, nədənsə saç qidalanırdı. O qidalanan şey bunda yoxdur. Hı-hı. Çünki bunda heç nə yoxdur. Aha. Ona görə. Yox, bu diaqnoz deyil axı. Nədir biz? Bu atırsan. Bu nədir, yox, nədir bu? Bu nədir, mənim adın deyil. Atırsan da burada. Neyini, kim atıram? Mən bugünə qədər heç kimə bir köpük atmamışam. Köpüyü yox, diaqnoz atırsan. Diaqnoz atmaq başqa bir şeydir, amma əsas odur bir köpüyü atmaq. Yox, indi gəlib şikayət, indi deyirsən ki, evlənəcək deyə tökülür, yoxsa başa düşmədim mi? Yox, bax, bu indidən, bunun bəs, yox, bunun ki evliliklə bağlıdır. Bu evlənsə də, bəlkə bu evlənsə də, bu o deyil, bu olmayıb tam. Yəni ki, bu tam olsaydı, evlənsin, satsa, okey, amma bu, bax. Bunu bir dənə beyt paltarında təsəvvür eləyim. Yox da elə bir beylik. Qulaq asə, bəs yaxşı, adam olur ki, evlənir, amma saçı tökülmür. Sən tökülür deyirsən. Evlənir saçı, elə bir şey yoxdur. Var axı. İstər istəmir, tökülmürsə ağarır. Nəsə olmalıdır o saçda. Hə, buna nə deyəcəksiniz? Yox, yox, hə. Nə oldu, bu da səhv oldu. Mən səndən bu da səhv oldu. Sizdə, görsünüz, sizdə ikisi də olub, ona görə mənə prinsip var. Həm tökülüb, həm ağarıb. Mən də burdan girərəm. Yaxşı, onda peşəkar bir həkim çağıraq. Hanı peşəkar deyil, burada mən. Yox, yox, yox. Sən saç həkimi deyilsən axı. Ne həkimi deyil? Mən ne? Həyat, sənə bir şey deyim. Hər həkimin öz sahəsi olur. Düzdür? Mənim də sahəm. Sən nədir sahən? Hə, nədir? Nevroloq. Hə. Psixoloq. Hə. Loqla olanlar hamısı mənliydi, o heç. Hə. Sonra estetik. Estetiklə nevrologiyanın nə əlaqəsi? Eyni şeydir də. Cənnətər. Bax, bir insan niyə əsəb olur? Aha. Hansı hissəsini bəyənmir? Ha. Kompleksə girir qadın məsələn. Onda onun burnum əyridir deyənə kompleksə girir. Bu vurur mu nervlərini? Onu yönləndir estet qulaq asda. Çox kişinin də eləyir gic. Nə oldu? Evdə 2 dənə nervpatologa ehtiyac olan insan oldu. Yaxşı. Ha. Onu estetik cərrahə göndərdi. Özün niyə eləyirsən? Mən eləməsəm o ləzzəti olmur axı.
Mən göndərəcəm ona estetika, narkozu elə yerdən vuracaq, elə bu lap əsəbi olacaq. Mən bilirəm haradan nə eləmək lazımdır. Yox, həyat, çağıraq. Kimi çağıraq? Vaqif Abdullayev. Nə? Bugün həkim çağırmışam, peşəkar, saç həkimi. Mənim xəbərim niyə yoxdur? Sən qoymursan axı. Tapşırmısan özü. Onda mən gedirəm. Reception-da tapşırmısan ki, həkim buraxmayın içəri. Mən başqa adla salmışam həkimi. Mən görürəm axı, mən orada qapısında deyən, qoyduğum adam. Nə idi adı? Vaqif Abdullayev. Vaqif Abdullayev. Vaqif doktor gəlsin, mən gedirəm. Yo, yo, yo. Sən yo. De, gəldi tez, doktor. Tez gəldim deyəsən. Yo, yo, gör gedənə oxşayırsan, sən birinci doktora bax, sonra deyin. Xoş gəlmisiniz doktor. Dəqiq həkimdir, hə? Hə, həkimdir. Şairlərə görə həkimim. Buyurun, Vaqif doktor. Mən elə bildim, müasir bir də mənə. Mən gedik. Nə oldu? Deyin, nə oldu, nə oldu? Heş. Bu, oturun doktor, zəhmət olmasa. Xoş gəlmisiniz. Xoş gördük. Baxın, salam, həkim. Həyat həkim başımızı oynaçıb. Sağ ol. Pasiyent kimdir burada? Pasiyent de oğlandır. Həyat aradan çıxma. Gəl bura. Gəl bura. İndi görək kim düz diaqnoz qoyur, kim səhv. Cavan oğlanın saçı var. Görürsüz? Görürsüz? Hə. Mən nə deyirəm? Mən deyirəm onun saçı var. Deyir hələ ki keçəldi. Yaxşı, elə bildiyi keçəldi. Elə bil ki keçəldi. Pulun var. Yoxdur. Olsa mən də düzəldərəm də. Bəs mən onu deyirəm də. Olsa mən təbəqə söhbəti. Ya, pulu olsaydı mən də deyərdim keçəldi, amma o da. Ha, pulu olsaydı deyərdiniz keçəldi. Bu məndən də beş bəzəlidir. Həyat doktor deyirsiniz, düz diaqnoz qoyur yoxsa necə? Açıq diaqnozu barədə belə gəlin onda suallar alaq, görək kim düz. Həyat, soruş da, Vaqif doktor, bir yeni yetmənin saçı başlayır tökülməyə. Bu nədən ola bilər? Yeni yetmə, can olanı nəzərdə tutur. Hə, düşünün. Əsas genetikadır, bir də testosteron. İki cinsi hormonların genetikadır. Gördün həyat. Bunun heç hormonları da düzdür. Yox, mən onu görmüşəm də, tamaşada zatda. Yəni, o dediyimiz bunda mümkündür. O birisi nə idi? Genetika. Yox, o birisi? Testosteron. Hə. Neysə, genetikada, bunun genetikasında, nəslində belə bir insan yoxdur. Bu defektdir. Yox, həyat, bax gördüm, diaqnozu elə qoyurlar. Testistika deyilən bir söz yoxdur. Nətər yoxdur? Bu saat yazaram Qogliyaya. Baxlı dilində. Bax, həkim olsaydım... Bizim dildə yoxdur. Mən səhv ola bilmərəm, mən deyirəm də. Yox, tip zaten oradan gəldi. Hipokrat var axı, latın dili tipdə çox istifadə. Hipokrat mənim əmim nəvəsinin BBC gəlinin, dayısı oğlunun, xalası qızının BBC gəlindi. Və? Amma qoyduğun diaqnoza bax. Diaqnoz düp bədüzdür. İndi görək də, görək axır nə oldu? Buyurun, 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 mən... Doktor, bəs belə deyək də, saç... Onlar arxada idi. Saç, böyük adamlarda saç niyə tökülür? Böyük deyəndə, həcmdə böyük deyirsiniz, yoxsa yaşca böyük. Həcmdə böyük də görürük, tökülmür. Ona görə sualı. Diqqat, həyat, qalmadı. Bu saç tökülmənin səbəbləri çoxdur. Bu, dediyimiz kimi, genetik ola bilər, hormonlar ola bilər, stres ola bilər, mikroelement, vitamin çatışmamazlığı ola bilər. Stres. Bəzi infeksiyon səbəblər ola bilər. Travma, həddindən artıq saçların sıx yığanda, o xanımlar bəzən dar hörük etdiyidə. Bax, baxın, düz deyir. Üzr istəyirəm, Vaqif doktor, sözünüzü kəsə bilərəm. Kəsmisən. Deyir ki, dar yığanda kişinin saçını belə tutarsan, o saç tökülər. Bəs sənə görə nədən tökülür həyat? Bir dənə yoldaş tam desin. Dedi də. Yox, var idi, hardı. Dedim də. İnfeksiyon səbəbləri ola bilər, göbələk xəstəlikləri ola bilər, autoimmun səbəbdən ola bilər. Səbəbi bilinməyən faktorlar var ki, saç tökmə səbəbi olur. Autoimmun səbəbdə necədir? Öz daxili immunitet saç köklərini zədərləyir, həmən zaman saçları immunitet, ya cisim kimi qəbul edir, saçları zədərləyir, tökür. Bəs niyə ancaq orta hissəsini yuxarıda? Yox, orta təpə, alın təpə nahiyə bu androgenetik alıb içəyə məxsusdur. Testosteron və genetika. Həyat xanım qəbul etmək istəmir o faktorları. Aha, həyat, görürsən. Yox, baxın, qulaq asıram bayaqdan. Qəbul elədiyim budur. Sıx yığmaq, məsələn, arvad belə tutubsa, haradan gəlirdin, o saç tökülə bilər.
Niye ortadan? Çünkü ortadan tutur. Haklıdır burada. Ha, arvadın eli bura çat. Buradan hansı kişini tutup döyebilirsin? Mesela uzak başı kulaklar niye uzun olur mesela? Buradan da tutabilirler saç olmayanda. Mesela buran şey yüngülleştiripse yoksa buradan tutup mesela. Bəs o kadar tibbi sebepler hala tibbi sebepler çünkü değil genetika. Bunun genetikasında bunun kimi insan yoktur. Ben öz koyduğum adlarla diagnoz koyuram. Arvad evlidirsə arvad dökür. Yani bunun diagnozu budur. Bəli. Yoxu bəs o qədər diagnoz saydı. Onlar hardasa haqlı da arvad o stresi yaradırsa stres fonunda tökülə bilər. Stres deyir. Stresi kim yarada bilər? Arvad bir kişi niyə stresdən? Haqlı. Niyə stresdən? İşdə hirslənsə məsələn. Nə qədər hirslənə bilər? İşdə də hirsləndirə bilən qadınlar olur. Həmişə. Yəni həkim gəlib mənimlə razılaşır. Yenə də mən düz çıxıram. Yaxşı, bəs saçın ancaq bir hissəsi tökülürsə? Ocaqlı şəkildə bu qeyd etdiyim kimi əvvəl autoimmun səbəbdən ola bilər. Göbələk xəstəliyi zamanı ola bilər. Dəmirov deyirlər və s. Belə bir xəstəliklərdə, infeksion xəstəliklər zamanı. Yaxşı. Bak, göbələk dedi, yadıma da düşdü. Bir də bundan tökülə bilər. Turp əkib soğan çıxardır o qədər ki, istər-istəməz dibləri yumşalır da. Buna da gübrə tökə bilməzsən axı qalsın. Yaxşı, ayət. Yaxşı, onda mənə də görüm. Yəni, tərəvəzdirsə o göbələk dedi, mən turpla soğan dedim. Tərəvəzə qalsın, mən də tərəvəz adı bilirəm. Tərəvəz deməli var. Göbələk nədir biz? Göbələk o göbələkdən yox. Mən onu tərəvəz olaraq algıladım. Yəni, indi sizin imkanınız var, göbələk deyirsiniz, mən soğanla, turpla yola verirəm. Görsən, həyat, bilmirsən. Necə bilmirəm? Bak, yaxşı, tutaq ki, lap arvad saçı tökür. Hə. Müalicəsi nədir? Müalicəsi həkimdirsin. Yox, sən... Görək düz deyil, yox. Bir şey demərəm ki, həkimdirsin. Müalicəsi nədir? Buyurun, Birinci müalicə provokasyon faktordan uzaqlaşmaq. Birincisi bu. Hə, başa düşdün həyat. Neydi? Başa düşdün nədir? Yox, düz demir. Çünki söz özü düzdür. Elə bir söz yoxdur lüğətdə. O müalicəsi nədir? Səbəbdən uzaqlaşmaq. Boşanmaq. Səbəbdən uzaqlaşmaq. Səbəbdən uzaqlaşmaq. Hə. Boşanmaq. Bax, gördünüz. Profesyonel də boşanmağa gəlib çıxır. Səbəb nədir? Qadın. Yox, nə eləsin? Saçı tökülürsə boşansın. Boşansın? Hə. Yəni, boşanmasa da bir... Yəni... Yaxşı, məntiqlə düz deyil, hansı arvad istəyər əri keçəli olsun? Hamısı. Niyə? Çünki keçəl kişi kim baxa? Ya papağla gezməlisən, məsələn. Yəni, burası tökülən kişiyə heç kim baxmaz. Yaxşı, o gedir keçəl eləyirsə, biraz puluz adı varsa, stilini giyinirsə, yaxşı. Onda da deyir ki, əkim, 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 özü göndər əkimə. Amma Lüboy arvad istəyər ki, məsələn, mən gələcəkdə ərə geçsəm, istəyərəm ki, iminlə bu hissəyə tökür. Doktordan soruşur. Buralara da ağardıcı. Doktor, yaxşı, bəs müalicəsi haqqında biraz danışın, qoy, həyat öyrənsin. Müalicəsi pulu varsa saç əkirik. Pulu varsa geçsin Vaqif doktorun yanına, pul yoxdursa gəlsin mən yetimin yanına. Yəni, Amma ikisimiz də saç əkə bilirik. Mən daha yaxşı əkirəm. Dəqiq qarantı deyirsiniz ki, bunu əkdiniz, getdi evdə, arvad deyindi, bu avtomatik cu-cu-cu-cu tökülmür. Bəli. Heç bir həkim o arvadın dırdırına qarantı deyilməz. Elə dırdır arvad varsa biz 10 gün klinikada saxlayırıq, bıraxmırıq evə. 10 gündən sonra da problem deyil. O, mən metodum eləyir ki. O, mən də elə eləyirəm. Onda biz aramızda razılaşaq da bölərik sonra. Bərabər baxarım. Yəni, mən, bax. Məndə bunlar yoxdur da indi. Bunlar yoxdur? Hə, bunlar yoxdur. İki dənə xəstə əlində öləndən sonra mı olacaq hamısı? İki dənə xəstə ölməlidir. Məndə o qədər ölüb ki, olmur axı. Məndə ölən çoxdur. Ölməyə qalsın. Qızı gizlədmişəm onları. Yəni, birini oyundan buyuna əvəz eləyirəm, şeyi yola verirəm. Amma orada aşağı. Hə, verin, verin suallarınızı. Buyurun, Zahar Tahir Ömərli. Yaxşı. Razılaşam. Hə, biz aramızda. Doktor, bəs soruş doktordan, saç əkiləndən neçə müddət sonra saç bitir? Yəni, əkmişsiniz, neçə ay sonra? Əkir gələn başlayır bitməyə. Neçə ay sonra? Əkdiyimiz gündən, saatdan həmin başlayır bitməyə. Yəni, tam, məsələn, o saç. O saç yoxsa bu saç? O saç necə olur bu saç? O saç, bu saç olmaqsın ən azı 8 ay vaxt lazımdır. 8 ay vaxt lazımdır, 8 aya olur bundan. 8 aya olur belə. Sonra da tökülür. O 8 aya nə qədər? Pul? Hə. Sürdüyü maşından asılıdır. Bəs birinin maşını yoxsa? Problem təbəqə söhbəqəti burada deyil. Məndə də giydiyi corabdan asılı olur. Həstənin şeyi. Onu da sürdüyü maşından yenə. Orada da təbəqə. Razılaşalım. Şok tökülmə deyilən bir şey olur. Əkdiyidən sonra 3 ay ərzində əkilən saçlar tökülür. O 3 ay ərzində özün yaxşı aparırsa, belə deyim, gəlib görmə olursa, 3 aydan sonra mı çıxır o saçlar?
Ama hocam bazı pasiyentler xuliqanlıq edir, o zaman hocam onları da tutar. O ne olur ki, yani, doktor, yani. Hediyesiz gelir, Rəvrim. Mən babam da həkimidir, onun sözü var, bilir, pul verməyən xəstə sağalmaz. Məntiqlidir. Bəs iş olsunda da ki, mənə pul vermirlər, ona görə sağalmırlar. Ona görə sağalmırlar. Hə, bunu da burada aydınlıq görürsünüz. Necə, necə saf insanam mən, gördünüz də artı Ayso müəllim, yenə də mən düz çıxdım. Yəni Vaqif Abdullayev əksə busası çıxacaq. Çıxacaq, %100. %100. %100. Ata da, baba da, avtobuz evdə keçəldi. Ulu baba da, dayı da, əmi də keçəldisə, başqa variant yox. Gedir də, yəni genetik olsa bəs. Kökü qurutmaq lazım, yox, o başqa var. Hə, neysə, onu sonra danışarım. Amma kökü qurutmaq lazımdır, əgər keçəllər gedirsə. Nəsil hamısı keçəldirsə, orada saxlı qalmağın variantı yox. Motluydu, bir müddət motluydu. Məsələn, o sizin bazarınızı öldürür. Bazarımızı öldürür deyəndə. At daha çox qazanmağı sizi necə təsir edir? At daha çox qazanır sizi. At daha çox təbii ki qazanır oradan. Amma bu at şampunu, it şampunu. Bu real insanlar başa düşməlidir ki, bizim yanımıza gələnlər hamısı sınıb gəlirlər. Ən axırda gəlirlər ki, Vaqif. Özü sərimsaq iyi verə-verə, axırınızı vurub gəlir. Bir dəfə sürtdilər, 4 ay sağımıza qalır. 4 ay getmir də. Sonra da deyir ki, arvad da getdi. Hələ bir ki, arvad saça görə gəlir. İyiyə görə gedir. Mən bilirəm də bunlardan. Bu at şampunu və s. bunların heç birinin faydası yox. Yox, sınanlıq, Vaqif doktor. Yəni, çarə Vaqif doktor. Amma mən də eləyə bilərəm, onu danışarım da. Razılaşsın. Onu razılaşsın. Məsələn, iki tüksüz əkisizsə, komandaya qoşarım. Hə, bir tük mən əkərəm. Razılaşsın, danışarım. Onu sonra hə, şu həll elədiyi biz aramızda. Doktor, evləndikdən sonra doğrudan da saç dökülürmü? Əslində, bu təsadüf nəticəsində evləndikdən sonra daha çox müşahidə olunur saç dökülmə. O da niyə görə? Sadəcə evlənmək yaşı bizdə necədir? 22, 23, 25, 26-da. 16-da getmədirsə, qız evdə qalır. Qız yox, oğlandan danışır. Hə, oğlan da uzağı 23-ə qədər ana keçəliyində qalır. O yaşda da testosteronun səviyyəsi başlayır artmağa. Pik nöqtəsində olur. Ən yüksək səviyyədə olur deyə testosteron. Ona görə də testosterondan asılı olan saç dökülmələr o vaxtlara, o yaşlara müşahidə olunur. Məndə bir çox pasiyentlər var ki, gəlir əskərlikdə töküldü saçı. Universiteti bitirirlər, 22 yaşda, 21 yaşda, 23 yaşda əskərliyə gedirlər. Həmən o yaş dövründə pik nöqtəsi olur, testosteron səviyyəsi artır. Və saç dökülmə, testosterondan asılı olan androgenetik saç dökülmə o vaxtı daha kəskinləşir. Şurada 16-dan sonra getdi də. Yəni 16-dan sonra... 21-22-dən sonra dazlığa... O saçın yağlanmasıdır, tökülməsidir, hamısı oradan başlayır. Bəs qarşısını necə almaq olar? Qarşısını almaq lazımdır, gözləmək lazımdır, tökülsün, sonra gəlir Vaqif doktorun yanına. Ay, sağ ol. Üzr alın. Mən dolanacağım bundan sonra. Çağırın həkim. Nicat, sən çox sağ ol, saçın çox idi deyə bu günləri sən çox etüd eləyə bilmədin. Minnətdarlıq gəldiyin üçün. Yox, bu saçı az olsa da bu rəxit deyə, bunu düzgün deyil, bunun heç yeri yoxdur. Yox, yox, yox. Bir dənə saçı var, onu da götür, bu oyuncusu. Elə ona gələcəm. Çox get, Nicat. Get, sən keç arxaya. Keç, day, get. O biri tərəfə girmə, qapın səsindən bilirəm. Doktorun özünün saçı var, amma evlidir. Necə olur bu? Maşını da var. Şu? Bəs necə? Bəs bunlar hamı gəldi, çıxdı mən dediyim söhbətə. Nəyə? Yəni mən dediyim şeylər düzdür. Səhv yoxdur. Yəni fakt deyil, indi ola bilsin, gələcəkdə tökülsün. O da elə də bir şey olur. Yəni, ola bilər maşın biraz oyan-boyan olsun, ya məsələn, onu danışarım, onda mən təkmilləşəcəm, mən həll eləyərəm. Maşınsız da düzəldərim. İndi siz mənə biraz kömək eləyin, mən bir reklam zadı götürmürəyik, bir dolanım, sonra həll eləyəcəksiniz, saçınız tökülsə mən neydi? Həfşə, onda danışdıq. Saçı çox olanlara mən bayaqdan baxıram. Məsələn, Cəmilə pis-pis baxır ki, tökülsəydi. Amma maşını yoxdur, motosiklet olar. Gələcəkdir. O vaxta kimi yığar. Yəni, doktor baxanda bilinir bir adamın saçı töküləcək yoxsa qalacaq? Onu biz baxanda bəzən bilirik. Uzaqdan yox, yaxından baxanda. Konsultasiya klinikaya qəbula gələndə onda bilirik. Onun qabağını almaq olur tökülməyə? Onun qabağını almaq olur. Vaxtında üstünə düşəndə qabağını almaq olur. Deyirsiniz ki, təkcə keçərlər gəlməsin də saçı tökülməyə meyilli olan. Tökülməyənlər də fərqi yoxdur. Baxım üçün yox. Tökülməyən, tökülmək gələcəkdə tökülə bilər. Evlənən kimi də gələ bilər. Evlənməmiş, evlənəndən sonra. Yox, evlənəndən sonra avtomatik gəlsin, boşanandan sonra fərqi nədir? Yox, boşanandan sonra daha nəyini getdi də. Boşanandan sonra avtomatik. İkinci həyat başlayır. Nə deyir? Hə, olur elə şey. Ya biz bunları danışarıq. Ən çətini birinci dəfə evlənməkdir. Yoldaşım, ondan sonra.
Özüm için demiyorum. Dedim belki de. Hemen de bir boşandırma da var. Ben benim üstüme kalmış. Ben elemedim. Özü dedi. Çünkü ikinci hayat başlayacak ama özü için demiymiş. Özü için demiş. Başkaları için. Özü için. Ha, hayat. Aslında ben bir defa saç ekmişim, burası ben bilmirdim buradan götürmeyi. Başka yerden götürdüm, ektim. Bir tarafı böyle, ayıp yok olur kanka. Biraz kıvrıldı, biraz çöküldü. Ha, biraz öyle oldu, garibi oldu. Garibi oldu, ben bilmirdim de. Ben bu, burasında da yok idi, bedbaktim. Boşa çıktım, ben buradan böyle eledim. Bitki, onu şey, yani. Ama küçük alanda tük tüktü de. Onu şeyle mi, söhbeti elimi. Esas o da burada var. Esas o da ekildi. Ekim başka ekleyeceğiz kalmırdı. Bir daha hayat, o kaldı. Soru şey olmasa. Hekimden şey, ekilenden sonraki proses nece geri? Deyir de, bakır ona, bakır buna. Ne deyirəm? Bir ona, gelir diyanır ona. Ya indi deyəcək de, sen bir de ciddi sor ki desin de. Ciddi soruşum, ne soruşuram? Saç ekilenden sonraki proses. Özü için soruşuram. Saç ekilenden sonraki proses. Nece olur? Biz olur. Ya 8 aya tam bilirəm. Oldu. 8 aya tam çıxır. Hə, bəli, bəli. Gözəl bir. Amma 1-2 aya da belə yüngül var. Yox, 3 ay ərzində tökülür də deyim. Hə, əkilən tüklər təmiz tökülür, sonra yenə. Hə, şok tökülmə olur. Onlar tökülür. Olan qalan da gedir. Olan qalan yox, olan qalan saxlayır. Əkilənlər tökülür. Bir şey nə izidir? Mən bir nəfər tanıyıram, papağı çıxardığında çox görməmişəm, amma az uyumuşam. Burada vardı. Burdan belə dəngür düngür gedir. O dəngir düngür qalacaq, yoxsa... Qalacaq. Köhnə saçlar qalır, əkilənlər. Köhnə saçlar qalır, amma əkilənlər 3 ay ərzində tökülür. Əvvəl dediyim kimi. Yəni bu prosesdə nəsə iynə dərman prosesi var, yoxsa öz-öz nə olur? Bula özünüz gedəndə biraz. Hər xanım demişkən, o da... Getdi yanda ona, təbəqə söhbəti. Təbəqən yaxşıdırsa, bu mən sənə iynə niyə yazım? Yazmaq lazım. Yazmaq lazım, hə. Təbəqən yaxşıdır, mən sənə neyini yazmayayım, hə. Xeyr dua. Xeyr dua. Hə, şok. Baxır da hələ ki, kiminləsə dövr varsa, o yenə mütləq o başa vurulacaq. Hə, yaxşı. Yəni, budur da, bunlar bir-birinə bağlıdır. Biz indi oturduq, söhbət edik, anlaşdıq. Yaxşı doktor, bəs bəzən pasiyentlər Türkiyəyə gedir. Bura... Ən böyük səhv, həyatların ən böyük səhvlərini görür. Türkiyəyə gedəndə. İzah. Hə, onu da bir dənə aydınlığı gətirəyəm. Türkiyədən daha yaxşı. Aha. Ümumiyyətlə, gedib, sabahlar saçı çıxmayanda gedib Türk həkimlə savaşa bilmirlər. Aha. Amma gələ bilirlər. Bizlə gəlir, düzdür, bizdə çıxacaq saç, çıxmaya bilməz. Sizdə gələ də bilmirlər, çünki saç çıxır. Türkiyədə olmayan müasir texnologiyanı biz işlədirik. Mən buna inanıb özüm də o şey, belə deyim, hər bir yerdə deməyə hazıram. Əminsiz. Əminəm. Ay, çünki göz qabağında. Sterilizasiya ən yüksək səviyyədə. Çox adam ona fikir vermir, onun barmaq arası baxır. Ən önəmli şey. Hər bir şey, tibbdə ən vacibi olan sterilizasiya. Mən belə deyirəm, ən önəmli şeydir. Ən önəmlisi. Amma Türkiyədə təəssüflər ki, bir 90% saç həkimi mərkəzlərində heç avtoklavı yoxdur ki, alətləri harada sterilizasiya edəcəklər. Türkiyənin ən yaxşı klinikalarında belə biz verdiyimiz nəticədən yaxşı nəticə verə bilmirlər. Eyni səviyyədə, Türkiyənin ən yaxşı klinikaları ilə eyni səviyyədə. 99% Türkiyədə saç həkimi icra olunan yerlərdə, dediyim kimi, sterilizasiya sıfır səviyyəsindədir. Düzdür, 1-2% böyük klinikalar vardır ki, harada da yaxşı bu şeylər icra olunur, bizdəki kimi. Ən müasir texnologiya anesteziyada, keyləşdirmədə. Qışqırda-qışqırda pasiyentə anesteziya edilir. 3 növ anesteziyamız var, keyləşdirici. Pasiyent ağrını hiss etmir. İstifadə olunan alətlər ən müasir alətlərdir. Hər pasiyent üçün, belə deyim də, o ucluqlardır, pançlardır və s. hamısı yeni, hamısı steril, hamısı avtoklavdan çıxmış. Onun kütləşməsini heç vaxtı biz gözləmirik ki, orada nəsə kütləşsin, pasiyentə daha çox diskomfort yaratsın və yaxud saç köklərini daha çox zəb edəsin. Amma təəssüflər olsun ki, qonşu ölkələrdə bu şeyləri kontrolda saxlamırlar. Və ən əsası, biz buradayıq, pasiyent məsələn Azərbaycandadır. Gediş-gəlişi bizim kontrolumuzun altında daha rahat olur. Biz kontrol altında saxlayırıq, sabahları bir nəsə bir sualı yarandığında rahat bizimlə əlaqəyə girir, suallarını rahat cavablandırır. Düzdür, bizdə adətən ehtiyac olmur, hər bir şeyə ətraflı məlumat veririk, ətraflı izah edirik. Amma yenə də bir sualı yarandığında, bir nəsə başqa bir problemi yarandığında dərhal
əlaqə saxlayır, yaxınlaşır klinika. Bir də var buradan durub 2000 kilometr özə uçaq. Yəni doktor qəbul edir. Yəni mən blok atmırsınız. Yox, blok atmaq nədir? Dostlaşıram pasiyentlərlə. Toylarına dəvət edirlər mənə. Əladır, o ziyan da mı? O ziyan. Mən ziyan. Dəvət edirlər. Buradan alıram dəvətnaməni, orada müddəm mən toy edirəm, karalanıram. Onun sonra əkimin qiymətinə əlavə edirəm. Nəzərə alıram. Deyirəm, ola bilməzdir. Nəzərə alıram. Yəni, Vaqif doktorun müasir olmağına heç bir şübhəmiz olmasın. Yəni ki, hər şey əla. Amma ki, mən eləmənim, boş adam deyil. Yəni, həkiməm de. Nə deyilsin, burun, ağız, göz, kulaq. Çatmayan şeyləri öyrədəcək. O, hələ, saç barəsində hələ, amma obrislər mənim. Obrisi həkimlər gəlsə, mən eləmənim. Üzün şlifovkasıdır, dolğulardır, almacığın dolğusu, dodağın dolğusu, hamısını öyrədəcək. Görsən doktoru. Təkcə saç əkimir. Onları bilirəm, mən şişirdəndə bir tərəf şişir. İki tərəf şişirmək lazımdır. Yarsın bu sola, yarsın sağa. Neyin yarsında? Mən bilmədiyimə görə neyi? Bilmirəm ki, nə gəldi, basıram, gedir. Problem onda olur. Ya onu da aşağı sürür, mən biabır eləməyim. Yaxşı həkim ama. Sən iddian o deyil ki, hər sahəni bilirəm. Ona görə hər sahəni həkimini çağıracaq. Böyrəkdən də məsləhət verə bilərik. Böyrəkdən yoğun saxlayın, bir dənə gəlsin. Bizdə də indi maşın zadı yoxdur bizdə. Biz fırladmalıyıq da, aburada sonra onu birdən sabah tökürdük, pul yığıram. Oldu, çox sağ olun. Getdi də tabi, getdi. Getdi, biz biraz da orada söhbət eləyik. Bunlar soğuk çay vermişdilər bizə. Ey həyat, sən nə qəribəsən.